Əla, bu Xosrov Allah'ın bir daha söz deyib. Deyib, buna nə oldu? Meclisi meydanda ayaq saxladı. Buna nə oldu? Meclisi meydanda ayaq saxladı. Fələk vurdu dağın dalıca, mənə dağ saxladı. Fələk vurdu dağın dalıca, mənə dağ saxladı. Fələk mənim anamı apardı, məni sağ saxladı. Ağlayıb dedim anacan, ged gəlirəm dalınca. Buna nə oldu meclisi meydanda ayaq saxladı. Fələk vurdu dağın dalıca, mənə dağ saxladı. Fələk mənim anamı apardı, məni sağ saxladı. Ağlayıb dedim anasan, ged gəlirəm dalınca. Ağlayıb dedim anasan, ged gəlirəm dalınca. Allah sən salamat eləsin, nə bizə belə. Allah razı olsun. Hərdən çıxır belə sözlər, ey ağlamalı sözlər. Söz başqa şeydir qardaşımsa. Allah sən salamat eləsin qardaş. Çoxdan gözlədiyim sözü mən əlimi verdin sən mənə. Allah bütün analara rəhmət eləsin. Allah sənin də köməyin olsun. Orada görək orada meyxana dayanmalı idi. Həmin o yerdə 40-50 idi meyxana qridariya. Orada meyxana saxlanmalı idi qardaş. Allah sən salamat eləsin. İkisi də Pərvizi də onu da. Allah köməyimiz olsun qardaş.